Vaxtınız xeyir, Realın Avropa Bürosu xəbər verir. Bugün Belçika 5 il əvvəl Brüsseldəki havalimanında və metroda baş verən terror hadisələrini anır. Həmin terrorun qurbanlarını anırlar. Xatırladım ki, 2016-cı ildə Belçika terrorunda səhər saatlarında ilk olaraq 2 bomba Brüssel havalimanında partladıldı. Daha sonra isə metro stansiyaların birində. Həmin hadisə zamanı, hər iki hadisə zamanı ümumilikdə 32 nəfər öldü, 300-dən artıq insan isə yaralandı. Bu səhər saatlarından başlayaraq Belçikada anım tədbirləri davam edir. Səhər saat 8-də Belçikanın kralı Filip Kraliçası Matilde və baş nazir De Croo terrorun ilk baş verdiyi məkana getdilər, havalimanına getdilər və orada terror nəticəsində həlak olan 16 nəfəri yad etdilər. Onların adları oxundu. Bir dəqiqəlik sükutla yad edildilər və onların əziz xatirəsinə gül çiçək dəstələri düzüldü. Havalimanında daha sonra isə növbəti teraktın baş verdiyi metro stansiyasına baş çəkdi Belçikanın kralı. Bundan başqa da gün ərzində anım tədbirləri Belçikada davam edəcək 5 il əvvəlki terror hadisəsi ilə bağlı. Bununla yanaşı, bu terror hadisəsinin anım günü ilə əlaqədar olaraq Belçikanın baş nazirinə digər ölkələrin baş nazirləri də, həmkarları da başsağlığı verdilər. Onlardan biri də Niderlandın baş naziri Mark Rutte idi. Rutte Belçikalı həmkarına başsağlığı verərək terrorla mübarizədə Niderlandın Belçika ilə çiyin-çiyinə olacağını açıqladı. İndi isə gəlin birlikdə COVID-19'un dinamikasına baxaq Avropa ölkələrində. İlk olaraq onu deyim ki, Avropa ölkələrində virusun dinamikası hələ də səngimək bilmir. Ona görə də tətbiq olunan sərt karantin qaydaları davam edəcək. Xatırladım ki, 2 həftə öncə Niderland ərazisində sərt karantin rejiminə bəzi dəyişikliklər edilmişdi seçkilərlə əlaqədar. Ancaq artıq o da aradan qaldırıldı və sərt karantin rejimi Niderland ərazisində davam edir. Bunu da hökumət COVID-19 pandemiyasının səngimək bilməməsi ilə əlaqələndirir ölkə ərazisində və hələ də yoluxmalar durmadan artır. Xəstəxanalarda xəstələrin çox böyük sıxlığı var. Birazdan o rəqəmləri də sizin nəzərinizə çatdıracam. Əvvəl onu deyim ki, iki həftə əvvəl baş nazir Mark Rutte və Səhiyyə naziri De Jong 31 mart tarixində ölkə ərazisində ki, sərt karantin rejiminə bəzi yumuşalmaların olacağını açıqlamışdılar. Bu yumuşalmalar olacaqdı, terasların açılması gözlənilirdi. Bəzi alış-veriş imkanlarının genişləndirilməsi gözlənilirdi və ali məktəblərdə tələbələrin artıq real olaraq mühazirələrə qatıla biləcəklərinin də xəbərini vermişdilər. Ancaq bu belə olmadı, gözlənilən yumuşalmalar baş vermədi, verməyəcək də yaxın bir neçə vaxt ərzində. Bugün onun yenidən açıqlamasını verdi hökumət. Bunu da onunla əlaqələndirdi ki, hazırda bu səhər saat 10 radələrində gələn ilk açıqlamalarda ölkə ərazisində 7025 yeni COVID-19 virusuna yoluxma faktı qeydə alınıb. Xəstəxanalarda da sıxlıq var və bu sıxlıq durmadan artır. Belə ki, hazırda Niderland xəstəxanalarında 2073 nəfər COVID-19 xəstəsi var, onlardan 611 nəfər isə reanimasiya şöbəsində öz müalicələrini davam etdirirlər və beləliklə də 31 martda gözlənilən sərt karantin rejiminə olan yumuşalmalar olmayacaq və bütün sərt qaydalar qüvvədə qalacaq. Həmçinin axşam saat 21-dən sonra küçəyə çıxmaq qadağası da qüvvədə olacaq. Almaniyada da vəziyyət təxminən eynidir. Orada da sərt karantin rejimi davam edəcək və Almaniyanın kansleri Angela Merkel sərt karantin rejimini aprel ayına qədər uzatmaq istəyir. Onun fikrincə, Almaniya kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə, kansler Almaniyada bu tədbirlərin yumuşalmasının hələ tez olduğunu vurğulayır. Çünki əyalətlərlə danışıqlarda da o bildirmişdi ki, əgər COVID-19 virusunun dinamikası səngiməsə, ölkə ərazisindəki sərt karantin rejimi davam edəcək və bu da onu göstərir ki,
Almanya'da da sert karantin rejimi hala aprel ayına kadar uzadıldı ve ondan sonra da nece olacağını tabii ki göreceğiz. Hele ki Avrupa'nın birçok ülkelerinde karantin kaydaları devam edir ve yoluxmaların sayı da səngimək bilmir. Bax belə, hele ki məndə olan en son Avrupa'dan haberler bunlar idi. Siz isə reala baxmağa devam edin, çünkü en real haberleri size çatdırmağa çalışırım. Hələlik.